Azərbaycan şəxsiyyətinə salam. Şuşa Xarı Bülbül Festivalı, Ramazan Bayramı, Ramazan Bayramının namazının Şuşa Məscidində qılınması, bütün bunların hamısı bir gündə və eyni vaxtda təsadüf elədi. Və bu, əbəs yerə belə deyildi. Hər bir halda bu bizim mədəni, dini, irsi, hər bir gücümüzün birliyi mücəssəməsidir. Və bu istiqamətdə təbii ki, danışmağa niyyətim var. Məhz Şuşada Ramazan bayramı namazının qılınmasının özünün çox məqamları var. Hər bir halda məhz biz Şuşaya hər istiqamətdə qayıtdıq. Elə bu barədə danışmağa niyyətim var. Qafqaz Müsəlmanlar İdarəsi Qazlar Şurasının özü Hacı Şahin Həsənli Real İntervivdə qonağımızdır. Hacı, hər vaxtınız xoş gəlmişsiniz. Bir daha bayramlarınızın mən də təbrik edirəm sizi. İstər Ramazan bayramı, Ramazan bayramının namazının Şuşada qılınması, bu özü bir bayram idi. Xarı Bülbül Festivalı. Hər dəfə qonaqlarımız gələndə məhz mənə Şuşaya getmiş şəxslərin təəssüratları maraqlıdır. Və Şuşada Xarı Bülbül Festivalı keçirilən məqamda, Ramazan ayının bayramının təsadüf eləməsi və həmin günü Ramazan bayramının namazının qılınmasını mən etiraf edeyim ki, özüm üçün çox çətin belə təsəvvür edirəm. Həmin o məsuliyyət, həmin o insanın daxilində olan hisslər. Siz həmin günü Şuşada Ramazan bayramının namazını qılırdınız. Başda yanmışdınız. Təşəkkür edirəm İlqar müəllim. Çox əlamətdar günlərdə mənə dəvət edəmişsiniz. Həqiqətən də təəssüratları ümumiyyətlə bölüşmək çətindir. Təəssüratlar insanın daxili ilə bağlıdır. Bəzi hissləri heç cür ifadə eləmək olmur. Bu həyatımızda heç zaman unutmayacağımız anlardır və ifadəyə gəlməyən bir anlardır. Sözün həqiqi mənasında. Mən indiyə qədər çox olub bayram namazlarında imamlıq etmişəm, çıxış etmişəm, bilirsiniz. Amma ömrümdə mən bu qədər həyəcanlı olmamışam. Olduqca həyəcanlıydım. Ümumiyyətlə, Şuşaya qədəm qoyandan qəribə bir həyəcan məni bürümüşdü. Həm sevinç hissi idi, qürur hissi idi, eyni zamanda bir kövrəklik halı var idi. İfadə etmək olmur o möhtəşəm hissləri və bu, böyük bir neymət mənə nəsib olduğuna görə. Mən çox xoşbəxtəm. Allahın böyük bir neymətidir. Məhz bayram namazının orada qılınması və mənim o namazda iştirakim olduqca möhtəşəm idi mənim üçün. İfadə olunmaz dərəcədə xoş idi mənim üçün. Və bu, tarixi hadisədir mən hesab edirəm. 29 ildən sonra yuxarı Gövhər Ağa məscidində bayram namazının qılınması və oradan bütün xalqımız üçün duaların edilməsi. Biz hər il Ramazan ayında bunu dua edirdik, bunu arzu edirdik. Bəzən yuxularımıza gəlirdi və o yuxunun gerçəkləşməsini gördüyüdə insan böyük bir qürur və sevinç hissi keçirir. O namaz heç zaman unutmayacağım bir namazdır. Ömrümün sonuna qədər xatirəmdən silinməyəcək bir hadisədir. Və bu hadisəyə görə Allaha sonsuz minnətdarlıq edirəm. Bu hadisəni, bu xoşbəxtliyi bizə yaşadan Azərbaycan ordusuna, başda Ali Baş Komandan olmaqla təşəkkür edirəm. Şəhidlərimizin ruh önündə baş əyirəm və bir daha deyirəm ki, şükürü yerinə yetirilə bilməyəcək bir neymətdir. Heç cür bunun şükürünü yerinə yetirmək mümkün olmayacaq mənim üçün. Olduqca möhtəşəm idi, çox gözəl idi. Şuşa ümumiyyətlə çox gözəl şəhərdir. Şuşanın mənəvi əhval ruhiyyəsi var. Dərhal özünə insanı bağlayır. Yəni, insan bir gün ora gedib qayıdıb, indi mən baxırdım görüntülərə, yenə insanın ürəyi dönür, darıxır, ora getmək istəyir. Şuşanı ancaq gərək görəsən ki, onun nə qədər isti bir şəhər olduğunu hiss edəsən və artıq Şuşada canlanma var, Şuşada quruculuq işləri başlanıb və bütün bunları müşahidə eləmək əvəz olunmaz, xoşbəxt bir hisslər yaşadır insana. Hacı, birinci dəfə idi Şuşaya gedirdisən? Bəli, ömrümdə birinci dəfə idi. Birinci dəfə idi? Bəli. Siz orada da xidmət eləmişsiniz, mənim elə ki, cəbhə xəttində xidmət eləmişsiniz. Biz tərtər istiqamətində olmuşuq. Mən niyə bütün bunların hamısı eyni zamanda yada salıram? Mənə bağlıdır ki, hər an həmin dövrlərdə döyüşə atılmağa hazır olan bir əsgər, nəhayət ki, həmin dövrdən bu ana qədər olan bir arzusuna gəldi çatdı. Hərbi xidmətdə də oldu 100%. Gözləyirdiniz ki, müharibə başlasın, döyüşə girəsiniz. Bu gəldi çatdı. Və faktiki, həmin məqamlarda düşmən sizin ayağınızın altındaydı, sözün hər bir mənasında. Xankəndinə baxardı sən. Bəli, baxırdı.
Ve yolla keçəndə də onlarla keçəndə də oradan keçirdik. Müşahidələrimiz mənə maraqlı oldu. Onları gördünüz. Bəli, biz onları gördük, onlar bizi izləyirdilər. Biz böyük bir maşın karvanı idi. Xarı Bülbül Festivalından da dönürdü sənətçilərimiz, ziyalılarımız və biz də onlarla bir yerdə qayıdırdıq. Bəli, doğrudan da oradan keçməyimizə görə də çox şad oldum ki, bütün o mənzərəni insan gözü ilə görür. İnsanda qalib olmaq hissi, qurur hissi yaradır. Azərbaycan, ümumiyyətlə əsgərini, zabitini o torpaqlarda görmək qurur hissi yaradır və düşmənlərin nə qədər məğlub əhval ruhiyyədə olması insanda qurur hissi yaradır. Təbii ki, bunun günahkarları özləridir. Onlar orada həmişə biz onlarla dinc yanaşı yaşamışıq və artıq onlar o torpaqlara həsrətlə baxırlar. Orada ataşfəşanlıq olanda da onların reaksiyaları sosial şəbəkələrdə də oldu. Yəni, xalqın bayram etməsi, sözün əsli mənasında torpağın sahiblərinin ora dönməsi onlarda daha da bir, böyük bir məyusluq hissi yaradırdı. Və bütün bunları gözümüzlə görürdü, gözümüzlə müşahidə edirdi. Azərbaycan insanının orada hansı dərəcədə şad, sevincli olduğunun şahidi idi. Bir sözlə, yəni ömrümün sonuna qədər danışsam da heç bir ifadə edə bilməyəcəyim hallardı, duyğulardı. Ümumiyyətlə, duyğunu ifadə eləmək çətindir. Xüsusilə belə, mən müqəddəs ziyarətgahlarda da çox olmuşam. Demək olar, bütün ziyarətgahları yaxından ziyarət etmişəm və bax, o müqəddəs yerlərin ziyarətində insan hansı hallar keçirir? Bax, bu eyni hissləri insan keçirirdi. Biz ora gedəndə hamı bizə deyirdi, bizim üçün dua edin. Yəni, həmişə insan həccə yollananda digər ziyarətlərə bu şey xahiş edirlər, dua etmək. Burada da insanlar zəng edirdi ki, o məsciddə mənim əvəzimdən də namaz qıldı elə. Yəni, biz bayram namazını simvolik olaraq 12 nəfərlə qılırdıq, amma bütün xalqımızın adından orada bayram namazı qıldıq. Sanki hər bir evdən bizim namazımıza qoşulmuşdu insanlar, bunu hiss edirdi. Yəni, bütün xalqımızın əvəzindən dua edirdi, namaz qılırdıq. O namazda bütün Azərbaycan xalqı iştirak edirdi, qəlbən oradaydı. Bu, doğrudan da o obrazlı ifadə deyil. İndi mən dönəndən sonra da deyirlər, evlərdən hamı göz yaşı içində o namazı seyr edirdilər və bu artıq sevinç göz yaşları idi. Uzun illərdi, qəlbdə yığılıb qalmış arzulardı, o həsrətə son qoyulmasını görmək, oradan azanın səslənməsi, Quran sədalarının səslənməsi və bütün bunlar da həm də orada yaşayan bizim düşmənlərimizin də şahid olduğu hadisələr idi. Ona görə də qələbə çalmaq hissi, qürur hissi, böyük bir sevinc yaşadır insana. Biz həmişə deyirik ki, bizim ordumuz təkcə torpaqlarımızı qaytarmadı. Həm də əsirlikdə olan abidələrimizi, dini dəyərlərimizi bizə qaytardı. Və eyni zamanda ilk növbədə bizim milli qürurumuzu, milli heysiyyətimizi bizə qaytardı. Qürur və heysiyyət hissinin dirçəldilməsi izah olunmaz bir prosesdir. Çox mühüm bir prosesdir. Xalqın qürurunun dirçəldilməsi, onun güclənməsidir və onun xoşbəxt gələcəyinin əsas təminatçısıdır. Çünki xalq kimliyi, qüruru, mənəviyyatı bərpa olunursa, o zaman o xalq qüdrətli bir xalqa çevrilir. Və bizim xalqımız da tarixən güclü və qüdrətli bir xalq olub. Biz onsuz da bəyan edirdik ki, biz heç zaman bu işğalla barışmayacaq və hər il bunu doyudəndə bəzi insanlarda ola bilsin ki, bir, necə deyim, deyirlər, bu xəyallardan əl çəkmək lazımdır. Amma Azərbaycan xalqı mütləq əksəriyyəti bugünün gələcəyinə inanırdı və artıq o gerçəkləşən arzularımızı yaxından görmək çox böyük bir xoşbəxtliydi mənim üçün şəxsən. Şuşanı gəzməyə imkan tapdınız. İmkan oldu, bəli. Şəhərə baxdınız. Bəli, şəhəri baxdınız. Məsələn, şəhərlə bağlı təsiratlarınız maraqlı. Mən elə onu dedim ki, şəhərin gözəl mənzərələri, təbiət mənzərələri öz yerində bu doğrudan da unikal bir təbiəti olan bir şəhərdir. Kiçik şəhər olmasına baxmayaraq çox möhtəşəm görüntüsü var. Cıdır düzündə olduq. Ümumiyyətlə, çox əzəmətli bir yerdir, çox gözəl bir yerdir. Oradan da biz əsgərlərimizin postları var idi. Oradan biz baxırdıq yenə də bütün o düşmənin bizimlə vuruşduğu, döyüşdüyü yerlər bizim ayağımızın altındaydı və doğrudan da çox gözəl idi. Amma bundan əlavə, bilirsiniz, qəribə bir mənəvi abuhavası var da, indi görənlər bunu bilir. İnsanı bir daha deyirəm, özünə bağlayan bir şəhərdir. Və dostlardan bəziləri oraya gedib gəlir, deyir, darxıram, artıq qala bilmirəm, onun işi ilə əlaqəli deyə, istədiyi vaxtda o işi ilə bağlı gedə bilir. Deyir, yəni,
artık şehirde, Bakıda kala bilmemelidir, Şuşa məni çağırır. Doğrudan da belə bir his var. İnsan bir gün oradan gəlib bütün günü oraya için darıxır. O, yeniden o havadan nəfəs almaq istəyirsən. Şehrin möhtəşəm bir av havası var. Doğrudan da mədəniyyətin beşiydi, tarixi yaddaş orada hər bir divara, hər bir daşa həkk olunub və bunu da orada gəzərkən hiss etməmək mümkün deyildi. Həm təbiət mənzərələri, həm mənəvi abu hava və təsadüfi deyil orada həm Xarı Bülbül Festivalının keçirilməsi, həm də bayram namazının qılınması. Bunlar bizim milli və dini dəyərlərimizin bircə təcəssümüydü, tərənnümüydü və bunlar olduqca önəmlidir. Bir xalqın milli və dini dəyərlərinin qorunub saxlanılması çox mühümdür və biz bu dəyərlər hesabına, bu dəyərlərə bağlılığımız hesabına Prezident İlham Əliyev də bəyan elədi ki, onun hesabına biz qələbə qazandıq və bizim üstünlüyümüz bundadır ki, biz dünyaya açıldıqca, inteqrasiya elədikcə, inkişaf etdikcə öz kimliyimizi unutmuruq. Bizim xalqımız köklərinə bağlı olan bir xalqdır, həm də müasir bir xalqdır, müasirliyi mənimsəyə bilən bir xalqdır. Və bu iki dəyərin orada özünü göstərməsi fərqli bir atmosfer yaradırdı, fərqli bir mühit yaradırdı. Həm muğam sədalarının ucalması, həm digər tərəfdən azan sədalarının ucalması bu bir-birini tamamlayırdı. Bizim bütün tarixi yaddaşımız canlanırdı gözümüzün önündə və insanı qürur və sevincisi bürüyürdü. Mən saatlar nəsirəm, həqiqətən də qulağısımsın və mənə niyə görə məhz dini tərəfi də həm də maraqlıdır. Bizim Gövhərağa məscidimiz və daha bir yeni və dizaynına baxanda mən təsəvvürümə gətirə bilməliyim bir məscidin orada ucalması. Eyni zamanda Şuşa, bəli, mədəniyyət paytaxtımızdır və məndə hətta belə təəssürat yaranır ki, eyni zamanda Şuşa bizim ümumiyyətlə mənəvi, dini mənəvi paytaxtımıza da sanki çevrilmək istiqamətində gedir. Tamamilə haqlısınız, doğrudan da bax, əsl mədəniyyət paytaxtı və dini dəyərlərimizə qayıdır. Bizim dini dəyərlərimizə qayıdış prosesi müstəqillik dövründən başlanıb və bu davamlı bir prosesdir. Və xüsusilə də işğaldan azad olunan torpaqlarımızda biz ilk olaraq azan səsləndirdik. Mən keçən dəfə də sizin verilişdə olanda dedim, Ağdamda biz olanda orada Rus pravoslav din xadimi deyirdi ki, biz hara getdiysə dualar etdik. Biz düşmən kimi, düşmənlərimiz kimi hansısa dinc insanlara təcavüz etmədik. Bizim silahımız dualarımız oldu. Biz heç bir zaman dinc əhali ilə heç bir işimiz olmadı. Biz mənəvi prinsipləri tapdalamadıq. Və bu müharibədə önəmlidir. Mənəvi prinsiplərə bağlı qalaraq düşməni üstələmək. Biz düşməni təkcə hərbi müstəvidə yox, həm də mənəvi nöqtəyi nəzərdən məğlub edə bildik. Biz daha yox, heç müqayisə olunmaz dərəcədə böyük bir xalq olduğumuzu ortaya qoyduq. Heç bir müharibə bizi mənəviyyatımızdan uzaqlaşdıra bilmədi. Əksinə daha da möhkəm bağlaya bildi bizi öz mənəvi dəyərlərimizə. Və ona görə də orada azanın səslənməsi çox... Həmin o mənəvi hissləri insana yaşadırdı. Gövhər Ağa məscidi demək olar ki, tamamilə artıq təmir olunub qısa bir müddətdə və artıq ibadət üçün hazır vəziyyətdə idi. Yeni məscidin inşa edilməsi, yeni məscid həm müasir qaydada inşa ediləcək, eyni zamanda şərq elementlərini də özündə ehtiva edəcək, yəni müasirliklə o klasik üslubun uzlaşmasıdır. Orada həm bizim tarixi irsimiz, tarixi abidələrimiz bərpa edilir, həm də müasir tipdə böyük bir məscid inşa edilir. Bunlar bir-birini tamamlayır. Azərbaycan mədəniyyət paytaxtında sözün həqiqi mənasında mədəni kimliyimizi ifadə edən o dəyərləri insan yaxından müşahidə edir. O məscidin inşa edilməsi, təməlinin artıq qoyulması da sevindirici bir haldır. Yeni bir məscidin inşa edilməsi. Çox gözəl bir yerdədir biz oraya. Yerində getdik, gördük məscid dikiləcək yeri və o bütün şəhərdə görünəcək, hər yandan görünəcək onun. Möhtəşəm bir görüntüsü olacaq və səbirsizliklə də o məscidin inşa edilməsini gözləyirik. Bir qayda olaraq biz müharibədə qalib gələndən sonra deyirdik ki, biz öz deyirik də milli qürurumuzu özümüzə sübut eləmiş olduq, gücümüzə bir daha inandıq və məndə belə təəssürat yanır ki, məhz Şuşada bu iki tədbirin eyni vaxtda keçirilməsi sanki bizim özümüzdə bir mənəvi təmizliyə doğru da addım atmağa kömək elədi. Bu məqamda həmin tədbirlərdə böyük nümayəndə heyəti var idi və məhz müşahidə eləyəndə
bizim o nümayəndə heyətin üzvlərinə baxanda nələri görürdünüz? Biz elə ilk dəfə məscidə gedən kimi, yəni çatan kimi şəhərə məscidə getməli olduq. Axşam azanı vaxt idi, iftar idi, hələ Ramazan ayı bitməmişdi. Və orada biz sənətçiləri gördük məscidin həyətində. Yəni biz orada çatan kimi bizim sənət adamlarımız orada məscidin həyətində idi. Onlarla da orada görüşmək çox xoş hisslər yaşadırdı və hamının üzündə bir sevinc vardı. İfadəyə gəlməyən, izah olunmaz bir sevinci vardı və mənəvi təmizlənmə. Müqəddəs şəhərlərdə insanların siması dəyişir, mən görmüşəm. Yəni, eyni adam görsən, orada tamam fərqli olur və burada da, bax, tanıdığın insanların da simasında nur artmışdı, daha da çox nurluydu insanlar. Bunu yanımızda olan insanlar da müşahidə edirdi. Qəribə hamını birləşdirən bir ortaq dəyərlər və dəyərlər ətrafında birliyin nümayiş olunması idi. Müxtəlif peşə sahibləri olan insanlar, mədəniyyət xadimləri, ziyalılarımız orada iştirak edirdi və hamının üzündə vətənə olan sevgi, məhəbbət təzahür olunurdu. Hamının birliyi, qəlb birliyi önəmlidir, də bilirsiniz. İnsanlar fərqli düşünə bilər, fərqli yanaşa bilər, amma qəlblərin bir olması və onu biz Şuşada müşahidə edirdik ki, hamı insanın doğma qardaşı, bacısı kimi, yəni insanlarda bir-birinə yanaşma belə bir his var idi. Bu çox önəmli bir hissdir və mən hesab edirəm ki, bu qələbənin qazanılmasında da bu hissin rolu çox oldu. Biz birləşə bildik sözün əsli mənasında. Biz bir dəmir yumruq kimi birləşmək, bax orada Şuşanın timsalında biz görürdük ki, xalq və dövlətin birliyi və insanların bir-biri ilə isti münasibətdə olması. Quranda da qeyd olunur ki, onlar öz aralarında mehribandılar. Bu, ümumiyyətlə, qələbəyə çatmağın ən əsas şərtidir. Ordu nə qədər güclü olsa da, xalq orduya dəstək olmasa, ordu qalib ola bilməz. Azərbaycan ordusuna xalqımız dəstək verdi və xalqımızın birliyi nəticəsində biz bu qələbəni əldə etdik. Şuşada o birliyi bir daha nümayiş etdirdi. Ağdamda da biz olanda müxtəlif din konfesiyaların nümayəndələri orada iştirak edirdi. İndi də müxtəlif az sayılı xalqların nümayəndələri orada iştirak edirdi. O çox mədəniyyətliyi biz nümayiş etdirdik Şuşada. O çox mədəniyyətliyin içində də bir vahid Azərbaycançılıq, Azərbaycana, torpağa, vətənə bağlılıq hissini biz hər bir insanın üzündə, çöhrəsində görə bilirdik. Mən minnətdarım sizə. Çox-çox belə böyük, savab, əla bir işin altına girmişdir orada. Amma həqiqətən də Şuşada bayram namazı qılmaq, dediyiniz kimi, mən də təsəvvür eləmək istəyirəm, amma təsəvvür edəcəyim qədər də o sözü tapa bilmirəm ki, onu isar edeyim. Çox sağ olun. Minnətdarım sizə dəvət etdiyinizə görə. Çox sağ olun. Qafqaz Müsəlmanlar İdarəsi Qazilər Şurasının üzvü Hacı Şahin Həsənli real intervjuda qonağımız idi və bəli, Hacının dediyi bir məqamı daim yadda saxlamalıyıq. Söhbət birlikdən gedir, qəlb birliyindən gedir. Bəli, fikirlərimiz ayrı ola bilər. Biz nəyəsə müxtəlif formalardan, hansı tərəflərdən, rakuşlardan yanaşa bilərik. Amma məhz belə məqamlarda bizim qəlbimiz ki, bir oldu və salam şüt tamam. Qabağımızda heç nə deyana bilməz. Şuşada bunu sübuta yetirdik. Bəli, belə də qalaq. Salamat qalın, əsas oldu.